Döner, burger, hot doglar, dürümlər vesaire. Son zamanlar xüsusilə də uşaqların ən çox sevdiyi qidalar sırasındadır. Əksər hallarda gənclərin də fəsutla qidalandığını şahid oluruq. Bəziləri tez bazar hazırlandığı üçün, bəziləri dadlı olduğundan, bir çoxu da hərdən damaq dadını dəyişmək üçün fəsutlarla qidalanmağa üstünlük verdiyini deyir. Bəzən dostlarıma əsasən, onlar yeyir deyə mən də yeməli oluram. Bəzən isə öz zövqümə görə, sosial şəbəkələrdə görəndə insan istəyir də yemək. Davamlı yox, həftədə ən az bir dəfə istifadə olunmalıdır məncə. İndinin özündə belə fəsutdan daha çox sağlam qidalar, evdə pişmiş ev yeməkləri daha dadlı gəlir. Tələbəyəm, baş sürətə təhsil alıram. Demək olar ki, həftədə 3 dəfə, 4 dəfə universitet çıxışında fast foodlardan istifadə edirik. Gündəlik həyatımızda istifadə etdiyimiz çox şeyin ziyanlı olduğunu bilirik. Yəni, bunda fərqindəyik, amma yenə də istifadə edirik. Əslində, bu qida növü bizim menyulara və qida rasyonumuza əcnəbi ölkələrdən gəlib. Amma buna baxmayaraq, öz milli fast foodlarımız da var. Məsələn, qutab, kətə, piraşqı kimi. Mütəxəssislər deyir ki, ümumiyyətlə, fast foodların növündən asılı olmayaraq, alıb tükətdiyimiz zaman müəyyən məqamlara diqqət yetirməliyik. Dünyada da ümumiyyətlə, küçə qidaları, sürətli qidalama, ayaqüstü qidalamalarda qida etiketlərinin istifadə olması və onun bəlli bir təyin olmuş müddət çərçivəsində, təqribən bu 2 saatlıq, bəzi mənbələrdə, bəzi qidalarda isə 3 saatlıq müddətə qədər çəkə bilir ki, istehlak olunması tövsiyə olunan müddətdir. Və bu müddətdən sonra qalan qidalar artıq tərkibində dəyişiliyorlar, insan sağlığına zərər yetirə bilir. Kifayət qədər kalorili, bir o qədər ləzzətli olan bu qidaların tərkibində rəngləyici və digər kimyəvi maddələr də var. Bu isə insan orqanizminə mənfi təsir göstərir. Həkimlər deyir ki, gündəlik qida rasiyonuna saldığımız fast foodlar, mədə bağırsaq, hətta xərçəng kimi ciddi xəstəliklərə yol aça bilər. Bunlara birdən-birə, hər hansısa bir qidanın tamamən uzaqlaş deməmiz mümkün deyil. Birdən-birə onun uzaqlaşmaq da onun bədəninə ciddi zərər vura bilir. Onu görə nə etmək lazımdır? Hissə-hissə, yavaş-yavaş, alışdıra-alışdıra bədəni bundan uzaqlaşdırmaq mümkündür. İlk başlarda bunu bir həftədə bir dəfəyə düşmək var, sonrakı mərhələdə, ayda bir və zaten dediyimiz kimi, aradakı interval artdıqca, İstəmə həvəsi də azalmış olacaq. Xüsusilə də ailənin balaca üzvlərinin menyusundan fəsutları çıxartmaq tövsiyə olunur. Çünki bu qidalar uşaqlarda piyləmə və digər xəstəliklərə gətirib çıxara bilər. Aydan Əliyeva, Emin Tağıyev, Nilofər Səlim, Tələ Səhər.